Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin Ukrayna'nın işgal altındaki Kherson vilayetine sefer edip Dnepr koşun gruplaşmasının karargahında olup. Oku24.com TASS-a istinaden haber verir ki, məlumatı aprelin 18-də Rusya Prezidenti mətbuat xidməti yayıb. Vladimir Putin hərbçilərlə müşavirə keçirib. Dnepr qoşun qruplaşmasının komandanı General Polkovnik Oleg Makarevçin, Hava Desant qoşunlarının komandanı General Polkovnik Mikhail Teplinskini və başqa hərbi rəislərin məruzələrini dinləyib. O, martın 19-də Rusiyanın ilhaq etdiyi Ukraynanın Mariupol şəhərində olub.